Salam dostlar, bu günləri biz sizinlə Granny çəkirik dostlar. Deməli, biz bu sözdə sizinlə bir neçə oyun oynayacağıq dostlar. New York'dayıq, World Tour'da. İndi ora açasan. Burada mənim qardaşım da var. Nihat, dostlarımıza salam deyək. Salam dostlar, gördüyünüz kimi mən qardaşımla kanal açmışam. Kanalımıza abunə olun, like atmağı unutmayın. Və isti yeni videolarımı gözləyin. Bəli, gördüyünüz kimi loading, yəni mənası o deməkdir ki, yəni loading quraşdırılır. Və bəli, başlayırıq. Of, oyunumuz gec açılır. Bağışlayın buna görə. Bəli, musiqisinin səsini eşitdiniz. Çok bəli. Hazırsınızsa ki, 1, 2, 1. Kardeşim dondurup diye oyunu biraz zevk edecek. Bakın. Heç olmasa bizim şansımız olsun. Oynayaq. Bundan başka ne diyeyim? Ben Granny videosu da çekeceğim. Onu da like atarsınız, abone olarsınız. Berlin adını yazmak lazımdır. Yani ki siz coğrafya dersini okumuşsunuz. Almanya, Berlin, fantastikmiş. Yani Almanya'nın fantastik Berlin'i. Yani rekordu seçmek çok çetin. Yani biz geç finish düğmesine basmıştık. Orada ne dedi? Rekorunu kazandı. Değdi dostlar. Biz bir atak. İnşallah kardeşim istenmez. Yani o demektir ki Yəqin ki, mən eləyə bilmərəm. Bu dəfə görək bizim ola bilməz. Radio çıxdı. 42 dənə radio istəyir. Double upload baxsaq 2 dənə verəcək ama bizə vaxt atarır deyə inan qardaşım var. Bəli. Mən oyuna bildim. Oynayıram. Ben bu oyunu çok güzel oynuyorum. Atam da bunu anlıyor.
Yəni mən free istifadə etdim deyə mənim qardaşım da free istifadə edəcək. Bəli dostlar. Yenidən gözləməliyik. Oyunu oynamışdıq. Yəni neçə play now demek bizim de gördüğünüz gibi rekordumuz 91-65'dir. Yerlerde baktıktan ise Asil benim Onur benim yakın dostum. Yani hamımız birlikte gruplaşıp oynuyoruz. Amin benim sınıf yoldaşımın kardeşi. Yani biz 3. yerler daxilində oynuyoruz. Sağ olun dostlar. Kanalıma like atıp abone olmayı unutmayın. Görüşene dek.